Hey dostlar, geldik Tural'ın yanına. İndi dediğim kimi ruçkalarımızı değişeceğiz. Sonra ne ineceği diyor, yadından çıktı yani de. Paketniki düzeldeceği. Rulavoyu berkiteceğiz. Bir de ki, bir de ışıklar sonra bakarsan, çok vaxt aparacak o. Çok sen de vaxt varsa bugün vaxt da bir defa. Hoşum belə. Bu da Tural, bizim kardeşimiz. Belə. Bunu... Bu biri belədir, görürsünüz. Birini dəyişmişik. Sport koymuşuq. Bu birisini də dəyişirik. Yenisi ilə əvəz edirik. Yenisi ilə əvəz edirik. Belə. Tural, uşaqlarla salamlaş. Obşi salamlar. Biraz dedim maraqlı olsun. Gələk prosesi də yüngülvari çəkiliş eləyək ki nə edəcəyik, nə tər edəcəyik. Bu yəni görmüsüz yəqin ki, görməmişsə elə mənim Instagram səhifəmdə ya da ki TikTok səhifəmdə var. Görməyənlər üçün girib baxa bilərsiniz. Deməli burada bizdə Tural mənim üçün burada yığıb bu ışığı. Çox adam soruşurdu ki, harada yığdırmısan, kim yığıb falan filan. Yəni Tural yığıb bunu. Yəni istəsəz müraciət eləyərsiz. Instagrama ya da ki TikTok-a mənə yazsaz, mən Turalın nömrəsini sizə ataram. Belə. Tural bəlkə nömrəvi indi deyək burada. Cəmaat. Yoxsa yazsınlar ayrıca? Yazsınlar Luçu. Burada desə indi baxma da, obşu demeyek. Abşaka demeyek, necə deyək. Bu bizim nos. Amortizatorımız dəyişib. Burada. Dəyişən şey, gəlin sizə dəyişən burada nə olubsa onları görsədim. Amortizator dəyişib. Bu noşqalar dəyişib. Bunlar. Rulumuz dəyişib. Sonra bu pavarotniklar dəyişib. Sonra bu vizoru dəyişmişik. Bu vizor parlaq idi. Bunu Tural mat elədi bu cür. Qara mat. Bunu da bura yapışdırdım ki biraz qəşəng görsənsin. Başqa heç nə dəyişməmişik, yox. Başqa heç nə dəyişməmişik. Bir də bu nosdur burada. Bunu yenə də göstərdim bir dənə də. Belə bir şeydir. Bu da həm logotipim. Bir də güzgülərimiz də dəyişib. Güzgülərimiz də dəyişib. Bu da mənim Deadpoolum. Bunu yəqin tanıyırsınız. Belə. Başqa heç nə. Belə. İndi Tural dəyişsin. Tural bir də arxada mən tormuz verəndə səs gəlir. Belə Cəmildə çıxır deyə səs. Belə cüt. Bildin nə? O nəsə elə bir səs gəlib. Ola bilsin naklatka yeyilib, yoxsa? Hələ ki var naklatka. Var, Qorxusu yoxdur. Dost, dedim bəlkə yeyilib, oca dəmirə keçir. Yəni, şu da dəyişərdir idi onda. Açığı, bu pavarotnikları mən alanda. Mən istəmirdim heç belə bir bu pavarotniklardan qoyum. Niyə? Onun da səbəbini deyim. Cəmildə arxa pavarotniklar bunlardan idi da. Belə bir şey idi, o bir motosikldə. İnanın, yol gedirik, pavarotnik yandırır. Mən başa düşə bilməm ki, bu sağa dönəcək, sola dönəcək. Görsənmir yəni, heç görsənmir. İndi bu heç, bunda yəni görsənir. Bax. Bir dən yandır oradan. Pavarotnik. Burada indi görsənir. Yəni azmaz heç olmasa görsənir. Onda isə göy rəngdə idi, ortasından nəzik xətt kimi belə gedirdi. Ümumiyyətlə yəni görsənmir də. Mənim də bunu almaq istəməməyimin səbəbi o idi ki, yəni bunu aldın, yəni yolda gedirsən, yolda görsənmir. Amma indi bir dənə buna baxın, bir dənə gözlə. Məsəl üçün arxa şeyi göstərdim sizə, pavarotnik. Bu isə görsənir. Məndən olsa, məsələn, mən bunu qabağı da dəyişməsin. Prosto qabağın lampiçkası yoxsa sxeması yanmışdı deyənə getdim onlara, məcbur aldım. Yəni məndən olsa, yəni dediyim kimi, mənə daha çox
həm necə deyim, vid olaraq sport deyil, indi normal. Yəni bu biri var, yekə enliləri belə var. Onlar biraz xoşuma gəlmir. Amma bunun forması normaldır. Əsas da ən əsası da yolda görsənər. Yəni sağa sola yandıranda maşınlar başa düşür ki, avtomobillər başa düşür ki, yəni sən sağa dönürsən yoxsa sola dönürsən. Hə, yəni bu səbəbdən mən istəmirdim açıqı ki, pavarotnikları dəyişim. Mən neçə dəfə yəni olub ki, yığımısan məsələn. Yığımısan dayba boyda məsələn sport olubdu, oca konkret bu. Mən nə bilim pavarotnikları da sport elə məsəl üçün də. Yəni amma mən istəməmişəm. Yəni, bu səbəblərdən ki, yəni sağa sola dönəndə maşın bilsin ki, sən sağa dönürsən yoxsa sola dönürsən. Belə. Bunu da aldım dünən. Elə bunu taxanda qırıldı. Getdim uca evdə özüm tikdim bunu, birləşdirdim. O dəmir götürdüm balaca burdan dünənləri. Şeydə o setka kimi. Setkanı götürdüm, tikdim bunun üstünə. Belə kleylədim, neynədim, axırı indi dayanır. Yəni bu necə deyim, qalıb da yəni vid olaraq mı deyim? Hə? Vid üçün, daha çox vid üçündür bu. Yəni bu necə deyim, bunun açığı heç bir bunun mənası yoxdur burada qalan. Əslində şey stabilizator, yəni də bu qaz təmizləyici əslində başqa cür olur. O da nə cür olur? Deməli bu sən qazı basanda uzun yol gedirsən. Sən bu qazı basanda bu qaz belə qalmalıdır ki, sən bütün, nə bilim, bir saat yol gedirsən, bu bir saatin içində danışdığım da yadımdan çıxdı. Nə danışırdın? Yadda deyil. Hə, bundan danışırdın. Bəli. Hə. Əslində avtopilot rejimi olmalıdır. Hə, yəni burada avtopilot rejimi olmalıdır. Bu da, yəni onun üçün deyil. Bu fonda mahnı da zor. Videomuza daha mahnı qoymayacaq. Daha bir şey çəkib biləyəsəm o içindən də. Hə, çəkərəm mənə. Məsələn, öyrətim. Bax, bir dənə ortaya basıram bir dənə. Bax, bir dənə ortaya basıram, yumur gəlir. Bax, sonra təmizlər ki, bura basıram ağına. Elə bir yıxılar mı bu? Yox, yox. Usta işləm, üzür işləm ifadə edir. Yaxın, bu binanın üstü işləm. Ortanı təmizlər, sonra bu çıxacağım. Hə. Şey. Ya o nədir bu şey? Bu kamera. Elə mi? Oy dadam vay ya. Baxın da. Sava etdi, sava. Üç dənə çıxdı. Ha. Göz şişəsi. Maladet. Sözü yoxdur. Bu nə demək bu? Bu es videodur. Video çəkir. Hə. O motosiklı çəkirdi video. Ha, 3 dənə çəkibsən də? Hə. Qəşəng. O ilə çəkibsən yoxsa bu ilə mi? Bu ilə də çəkdim, o ilə də. Bu videodur. Mən elə bil indi onu baxmalı mı videoya? Burada baxmaq olmur. Gərək özü mən yükləyim falan. Eləmi? Hə. Paylaşsam narahat olmarsınız, yəni problem yoxdur. Yox, paylaşsam da, paylaşsam mən nömrəmdə göndərməsəm ona. Nömrəni? Hə, nömrəyə göndərəmək. İnternet var orada. Hə, şey eləyərəm, atarım. Yesişdə paylaşanda atarım. Nömrə verin siz. Nömrə 0. Adınız nə oldu bir də? Seyfullah dayı. Qax. Video çəksən amma. Daha neçə qədər 15-20 saniyə çək bularsan da. Hə, o bir blokdur da. Elə bir ki, biz motosikllər haqqında paylaşırıq. Video qamıram, bir dayı da baxmadan. Amma bir şey deyər. Hə, bu idi bazı video olan şey məki. Nişə ola bir şey. Abi, ne görmə, necə görmə adam hardan? Necə? Bunu ancaq kompüter atandan sonra görürsüz. Bura dağılır. Başa dağılır. Kaskaya bağlayan. Kaska bağlı. Bildim, bildim. Ha, başa düşdüm. Zapazla var içindir. Bu Nova'dır ama Honda Navig gedir. Belə bir şey. Yoxdur, yoxdur. Ha, paylaşacağım bunu ben de. Solo. Oy dedem bu güzel düşüp tek. Ürəyimiz oldu.
Ha, Allah can sağlığı versin. Markası nedir bunun ise? Markası yazılmıyor. Bu Nova gelir, Nova. Nova. Honda Navi. Belediyeyi de. Tekerler şey, daha kamersiz mi? Kamersiz de yani var. Bir de kauçuktu kamersiz. Hmm. Hayırlı olsun, hayırlı. Sağ ol, çok sağ ol. Bu da geldi. Sen niye aksıyorsun? Ben buraya girmişim dünem. Doğru mu? Arka sen verdim abi. Burada? Hmm. Ayda, asla oldu. Ya, yakın fərqinə bak. Ay, əməlli şişi bak. Ama bəs asla oldu, qaqaş. Ay səni, sən arxa-arxaya gəldin hə oradan? Arxadan düşürdürdüm, rulu da vurdum, fikirləşmədim ki ayağımı. Bir dəqiqə, qabaq-qabağa gəldin, belə arxa-arxaya. Buradan arxa-arxaya, podiumda necə? Cəmil deyil sanki sən, zadni. Nazar. Zaten skoru sattı, geçti. Ben de işte şey ne demedim? Ruçkalan biri değişmişti, birin yok. Onu değişmeye gelmişim. Dedim hele ha şeyi de çekeyim de. Moto doktor kardeşimiz blogda paylaşacak. Vlogda. Vlogun içinde var. Bu blogda var. Buna bakın dostlar. Deyir, bayaqlar deyir ki, buradan arxa-arxaya verin. Bayaq çıxdı belə. İndi təkcədən yenə də arxa-arxaya gəldi. Yenə də aşırdı sola. Yenə də aşırdı. Bunun səsinə bax. Çıx, ged ucaq. Çox sözə qulaq asmayan uşaq. Bax, yenə bir dəfə bax, ucaq dəymisən də. İkinci dəfə yenə də bax, oranın təkcədən arxa-arxaya düşür. Dayılar da gəldi, şəkil çəkdirdi. Qəşəng. Sevindi, getdi. Görürsünüz, sevinç, yəni xırda şeylərdə də olur. Bir dənə şəkil çəkdi, sevindi. Nastroyniyası yaxşı, çıxdı, getdi. Bu nədir tural? Sürət signal. Üçün. Signaldır? Burada nəsə belə şey led kimi gedir, ona görə. Dedim, yəqin sürət zat görsədir. Şey, belə velosiped var ki, sürət 190 zad gedir. 100 ilə 90 ilə. Ha. Sən görüm ağırlığı nədir bunun? Yo, ağırdır. Keçən və bir dənə qaqaş görsətdim mən. Bax belə buraları belə olur qonuşdu. Belə. Ha. Keçələ barmağında qalxır. Ha, belə eləyirsən keçələ barmaqda qalxır. Ya yüp yüngüldür ha. Dediyin ne materialından olursa o? Karbon. Karbondur? Karbon. Hı. Karbonla metalın karşılığı. Ha, demeli dostlar. Bunu burada bu değiştik. Ama bir iki meseleler kalır. Burada elə bil ki stop yanlı kalır. Biraz da boşluk var. Şeyde. Bu knopkanı basmak için. Hı. Biz ruçkanın burasına dəmir perecilk eləyəcək. Həmən bu dəmir bunun kimi, çıxıntı kimi. Çıxıntı kimi. Olacaq elə bil ki orada, çıxacaq onu. Həmin tormuz verəndə, həmin tormuz rolunu oynasın. Arxadaşı, çünki arxa qabağı çaşdırmasın. Qoymurlar, heç çəkiliş eləyək. Hər çəkişdə adam gəlir. Hər çəkişdə adam. Hələ kameranı yandırıram, kimsə gəlir. Neyse, bunu dəyişirik. Buranı dəyişəcəyik. Ora şey qoyacaq, stop yanlı qalır. O stopun da yanlı qalması nəyə görə pisdir? Sən dinən. Ümumiyyətlə, motosiklet bir şeydir. 50 olasın. Deyib onun kimi. 50 dəfə oradan arxa-arxaya gəlib, deyə oradan. Bayaq çəkdim. Hələ bu dəfə nə zəbdənsə burada saxladı. Qalxmadı ora. Ağılanı. O da gedəcək deyə. Gedəcək deyə. Yəni yoxsa qalxardı yuxarı. Bazarda bunu deyilir. Nə olur bu? Heç nə, stopu da niyə görə? Çünki tormuz verəndə arxadan gələn maşının o görməlidir ki, sən tormuz verirsən də, yəni bu o rola görə. Yoxsa bilməz, məsələn, bilməz ki, tormuz verirsən ya nəsə, gəlib dəyə bilər. Öyrən. Həm də akkumulyatorda məhv. Həm də ki, hə, akkumulyatorda məhv ola bilər. Düzdür, stopdan bir şey olası deyil, amma məndə ışıq çox olduğundan o stop da hətta rol oynayır. Gərək bir neçə vaxtdan sonra gəlim o akkumulyatoru da qoyaq zarətkəyə. Hə?
Çünkü yanmır. Işıq yanlıq alanda normal yanmır. Onu da gələcəyik. Akkumulyatoru zərətkaya qoyacaq çünki bir neçə vaxt sürülməyib deyənə, hə? Tural. Çox sürülməyib deyənə bir neçə vaxt qaldı burada. Ona görə elektrolit su. Nə su? Elektrolit su. Elektrolit su. Dostlar, tormozda biraz problem yarandı bizdə. Ruçkalardan, ruçkanı dəyişdi deyənə. Ruçkanı dəyişdi deyənə. Elə bilir ki bizdə bu tros uzundur, hə? Uzundur. Aha. Uzundur deyə uşa biz elə bil bunu biraz dartdıq bu tərəfə də. De bunu biraz o tərəfə dartdıq ki qoy biraz sıx olsun. Hə. Belə. İndi bu hazır, hə? Bu hazır. Ruçkalar da indi göstereceğim size ne cür görsənir. Böyle eləyim biraz. Böyle qabaqdan baxın. Böyle. Bunun için böyle bir temadır. Peki bugün işe gidiyor. Önce qəşəng oldu. Sizcə bəs. Qəşəng oldu. Hə dostlar. Deməli 3 saatdır bu tormuzun üstündə əlləşirik. Qalmışıq canımızın əlində. Necə deyərlər. Səhərdən dayı tormuzu oradan çıxar bura sal. Buradan çıxar da ora sal. Belə də. Hə. İndi axır ki deyəsən düzəltdik. Ruçkalarımız hazırdır, göstərdim sizə. İndi də tormuz elə bil ki buradan gəlirdi. Nə cürsə belə başqa cür düz qoymamışdılar. Bu tormuzdur. İndi tormuzun şlanqı. Biz də indi bunu çıxartdıq, düz apardıq bu iç tərəflə. Elə bil buradan gəlir bu tormuzdur. Buradan belə gəlir. Belə gəlir, bura gəlirdi. Bu dəfə düzəlməlidir, hə, Tural. Düzələcə inşallah. Hı. Turalın düzəldə bilmədiyi şey yoxdur. Yəni ki, Tural əjdahadır. Əjdaha.